Gələxan, indi asıl dərsi burada başladığın. Nədir burada? Məsələn, biz az öncə vermişdik sizə, məsələn, bilimsəldən rəqəmə döndürmək, rəqəmdən bilimsələ burada yarar sənə indi. Nədir məsələn? İndi burada deyirik, bu sayıların ara yerində bilimsəl rəqəmlərin ara yerində artı işləmləri və eksi işləmləri. Geçən il aldıq biz ikincidən. Burada nə yapardıq? Daimən bax, hətta kesirdə də deyərik, artı ilə eksi ayrıdır. Artı ilə eksi kesirdə nə istərdi? Ekok istərdi həmin, tamam? İndi burada da aynən ayrıdır. Nə istər burada? Ortaq, ortaqlıq istər. Kimidən ortaqlıq istər? 10 sayısı. 10 sayısı burada bax, 10-un üzərində negatif 3, 10-un üzərində negatif 4. Bax, burada bunu sən bu sayıları artı işləmi yapa bilmərik. Nədən? Çünki artı işləmdir. Artı işləmində nə yapağın o zaman kesir deyək ki, hətta ökük edəğin. Burada gəlir 10 sayısla, tamam, üstlərini 1 edəğin. Üstlərini 1 edəğin, ortaq edəğin. Daimən ortaq alağın özünü. Eydi, bir deyək ki, 1 olsaydı sən artı işləmi edərdim, tamam. Bir deyək ki, nə yaparam? Birləşdirirəm. Necə? Burada kızlar sayılara dikkat etsək, burada 0 point, burada da 0 point, tamam? İkisi de 0 point. Acaba bunu 3 gibi edim, yoksa 3'ü 4 gibi yapım? Gelin daimem küçük sayıya, küçük üst daha iyidir, küçük üstü Allah, hatta ziyad olursun. Nece ziyad ederim? Burada dinleyin kızlar. Burada pointin ensesinde 0 var. Bir basamak atarım ha tərəfə negatifler tərəfinə. Negatif tərəfinə atınca mən nə attım? Bir tek sayı attım, tamam? Negatif də ağzımızda deyirik negatif tərəf. Negatif tərəfi daima negatifdir. Hə negatifdir. Mən kaç sayı attım bu tərəfə? 1. Tamam? 2 olsaydı, 2 sayı atsaydım 2 yazardım. Amma bəs bir tek 0 attım bu tarafa 1 yazdı, yazaram. O zaman burada nə olur? Deyə atınca 0.2 olur. Tabii ki 0'dır, qiyməti yoxdur, yazılmaz. Tamam. Bu mənası pointi gətirdim bu tərəfə. 0 bir basamaq getdi hara? Negatif tərəfinə. Tamam? Negatif daima 1'dir. Burada nə olur? Dinlə. Çarpı 10 üst negatif 3 negatif 1. Güzel. Ama bunu istərik, sən yaza bilirəm, negatif 4 oldu. Negatif 4 oldu. Yanaşada, əgə bilmirsəm, yanaşada deyərəm burada negatif 3'dü, negatif 1. Ha, yadımıza gəldi deyərdik, işaretler aynən isə ne deyərik? Aynən işareti əndirik, toplarıq. İşte bu indi yarır bizə, görsən, hər yerdə çıxır ök bizə. Gerek bunu bilə. Eydi, burada deyərik artı 0 point bunu aynen endirik. Çarpı 10 üst negatif 4. İndi nə oldu? Negatif 4, negatif 4. İndi artı işləmimi yapa bilirəm? Hə, yapa bilirəm. Deyərəm 0.2 artı 0.035, tamam. Çarpı 10 üst negatif 4. Bir kərə yazarım özümü bunu. Ortaqdır. Bitti. İndi gəlin normal işmə. Burada eşittir, yaparam. Eydi, bu ondalıklı sayıdır. Yadınıza gəl, ilk okuldan da almışıq bunu. Ondalıklı sayının necə artı işləmisini yapardıq? Gəlin, məsələn, yaza bilirəm. 0.2 altında da yaz 0.035. Güzel artı işləmdir. Burada ne yaparım? 2 basamaq gerek ziyad edim. 2 sıfır ekleyeyim. Hatta bunlardan 1 olsun. O zaman ne diyerem? 0 point point bu 0 ener hiç. 0 artı 5, 5 eder. Tabii ki daimen sağ taraftan artı işlemimiz yapar. 0 artı 3, 3. 2 artı 0, 2. Normal, aynendi. O zaman ne olur? 0.235 çarpı 10 üst negatif 4. Güzel.
Gelin indi bura. Burada aynen kızlar. İndi baxaq. Burada aynen artı işlemde gerekme 10 sayısının üzerinde üstleri 1 edəğim. Tamam. Kimi 1 edəğim? Burada 4. Tamam. 4'ü 5 edəğim. Və gelin bunu endirəm. 0.03 çarpı 10 üstü negatif 5 artı. Bunu aynen endirəm. Çünkü işim yoktu burada. Gelin deyirəm. ne deyirik? Burada dedik. Bir sayı atarım ha tarafa, pointin bu tarafına, negatifler tarafına. Kaç sayı attım? Bir tane. Yani oğlu negatif point 1. Bunu atınca bura ne oldu? 10 üst hemen diyebilirim negatif 5. Hay nece oldu hocam? Burada dedik mesela bu özü negatif 4 böyle dergi. Nece sayı attım bu yana negatif tarafına? Bir sayı. Tamam. Özü he negatifti. H negatifdi, bax, yazdım negatif. Neçə sayı attım? 1. Eydi, işaretler aynendi. Aynen işareti endirəm, toplaram. Bu 5 oldu. Güzel. İndi gəlin. Burada aynen oldu. Gəlin, ortak alabilirim. 0.03 artı 7.1 çarpı 10 üst negatif 5. Güzel. İndi gəlin. Artı işlemimiz normal yaparıq. Yarıq 0.03 artı 7.1. Güzel. Burada basamaqlar aynen dəqiq. Gerek mi? Mən 1 yedim. Kaç basamaq burada istər bir dənə 0 eklərəm. 0 eklərəm. İndi normal işim yaparam. 3 artı 0, 3. 0 artı 1, 1. Point enər 0 artı 7, 7. O zaman deyərək eşittir. Burada yazaq eşittir. 7.13 çarpı 10 üst negatif 5. Negatif 5 oldu. Gəlaq burada eksi işləmidir. Eksi işləmidir. Aynəndir. Hə hocam aynəndir. Eydi. Gəlin ne yaparaq? İndi bu 4'ü 3 edim, yoxu 3'ü 4 edim. Biz dedik, küçük sayısa daha asandı bizim için. Yapağın özüm belə. Gəlin o zaman 7.6 çarpı 10 üst negatif 4. Eksi. Bura gəlin. Burada ne derim? 2'yi atarım hara negatif tərəfinə. Ne olur? 2.3 olur. Çarpı 10 üst hemen derim negatif 4. Özümden. Necə bildim özümden? Biz ne deyirdik? Gene tekrar edimiz üçün. 2'yi atandaq bu yana ha tərəfə, bu tərəfə, sol tərəfə atıram. Sol tərəf kimdir? Negatifdir. Kaç sayı attım bu tərəfə? Bir tek. Tamam? Bir tek. Hocam bu 2'dir. Karışma sayıya. 2'dir, 3'dir falandı, 7'dir. Ama neçə sayı attım bu yana mən negatif tərəfinə? 1. Tamam? Sen burada da yapabilsen. Negatif 3, negatif 1. İşaretler aynendi. Aynen işareti endirim. Toplara negatif 4 çıktı. Eydi. İndi normal işimi yapabilirim. Derim 7.6 eksi 2.3 tamam. Çarpı 10 üst negatif 4. Bir kere yazarım daha özüm. Çünkü ortak aldım. Eksiyle artı da böyle olur. O zaman gelen diyelim eşittir. Burada yine yapabilirim. Diyelim 7 uzun toplama işlemi yaparım. 6 artı 2.3. Yani basamağa ihtiyacımız yoktu. Aynendi. O zaman 6 artı 3 9 eder. Point'i endirem. 7 2 daha 9. 7 9. 9.9 oldu. Ha, burada artı dəqiq dedik. Eksi de, pardon. Eksi çıxardırıq. Yani 6'dan 3 çıxart. 3 xalı. 7'dan da 2 çıxart. 5 xalı. Eksi işlemi edirik. Lan saldı bizi. O zaman 5.3 çarpı 10 üst
negatif 4. Burada dediğimiz kimi eksiden artı da kızlar sen artı eksi işlemi yapılmaz. Evvelen gerekme ne yapağın? Onun ortak alağın. Ha zaman ortak alıq gerekme. İkisi de aynen olsun. İkisi de aynen olsun üstleri. Aynen değilse çalışırıq bir edirik özlerini. Neydi? İngilağın ödev vermeler. Bu da ödev uzdu kızlar. İnşallah bu çidenini çözünmemçi gönderin. İnşallah anladınız dediklerimi ve güzelce çözersiniz.